Salam, Açıq Dərslər xoş gördük. Hal-hazırda Azərbaycanda 60 mindən çox sağlamlıq imkanları məhdud olan uşaq var. Və bunlardan 12 minə qədəri təhsilə cəlb olunub. 48 min uşaq isə təhsildən kənarda qalıb. Açıq Dərsin bugünkü mövzusu məhz xüsusi qayğıya ehtiyacı olan uşaqların təhsil imkanlarından, inklüziv təhsilin reallıqları və perspektivlərindən danışacağıq. Qonaqlarımız Anar Xələfov, Təhsil Nazirliyi, Deyinüstülaşma və Uşaqların Müdafiəsi İdarəsinin şöbə müdiri, Mayıs Əliyev, Bakı Dövlət Universitetinin professoru, Sosial Hüquqların Araşdırılması İctimai Birliyinin rəhbəri, Lalə İmanova, Təhsil Problemləri İnstitutunun İnklüziv Təhsil Şöbəsinin müdiri, Nailə Hüseynova, Azərbaycan Pedagoji Universitetinin baş müəllimi, pedagog elmləri üzrə fəlsəfə doktoru. Və auditoriyada isə xüsusi qayğıya ehtiyacı olan uşaqlarla işləyən müəllimlər, eyni zamanda Təhsil Problemləri İnstitutunda bu sahə üzrə çalışan işçi qrupu iştirak edir. Xoş gəlmişsiniz, hər kəsi salamlayırıq. Və Anar müəllim, istərdim ki, ilk olaraq inklüziv təhsil nədir? Bundan başlayaq. Buyurun. İnklüziv təhsil əslində ən müasir, ən yeni təhsildək yanaşmadır və inklüziv təhsilə sadəcə olaraq biz belə deyək də, təhsil istiqamətindən baxmalı deyirik. İnklüziv təhsil bir çox halda hüquqi məsələdir və hər bir kəsin, hər bir uşağın yaxınlıqda olan məktəbdə, yaxınlıqda olan orta məktəbdə təhsil almaq hüququnun təmin olunmasıdır. Bu baxımdan, yəni inklüziv təhsil bir cümlə nədirsə, inklüziv təhsil hər bir insanı özünə cəmləyən, qovuşduran təhsildən söhbət gedir. Mayıs müəllim, inklüziv təhsil sözün az bir müddətdir, yəni bir neçə illərə dayanır bu sözü eşidirik. Ümumiyyətlə, bu sözün mahiyyəti, inklüziv təhsilin mahiyyəti ilə bağlı bugün kifayət qədər maarifləndirməyə ehtiyac varmı cəmiyyətə? Təbii ki, hər bir halda maarifləndirməyə ehtiyac var. Çünki bu, Anar müəllim qeyd etdiyi kimi, yanaşma yeni bir strategiyadır. Və Azərbaycan da bilirsiniz ki, əllərin hüquqlarına dair BMT Konvensiyasını 2008-ci ildə ratifikasiya edib və orada həmin konvensiyaya görə bütün dövlətlər, o cümlədən Azərbaycan dövləti əlilliyi olan şəxslərin təhsil hüquqlarını tanıyır və bütün həyatı boyu onların təhsillərinin təmin edilməsi ilə bağlı özlərinə öhdəlik götürülür. Və Konvensiyanın 24-cü maddəsində əlilliyi olan şəxslərin təhsil hüquqlarının inklüziv təhsil formasında həyata keçirməsi ilə bağlı müddət təsbit edilmişdir. Təbii ki, bu bir sıra beynəlxalq sənədlər də var bununla bağlı olaraq və dünyada bu çoxdan tətbiq edilən, uzun müddətdə tətbiq edilən bir təhsil formasıdır ki, hansı ki sağlamlıq imkanları məhdud olan uşaqlar, konvensiyanın dili ilə desək əlil uşaqlar, digər həm yaşlılarla birgə ümumi təhsil təhsil müəssisələrində təhsil alırlar və bu bir sıra yanaşmaları formalaşdırır. Təbii ki, bunun olduqca böyük əhəmiyyətləri var. Ümumiyyətlə, cəmiyyətdə inklüziyanın olması çox vacib amillərdən biri deyil. Bu təkcə təhsildə yox, bütövlükdə cəmiyyətin həyatına da siyarət eləməlidir. Verilişin əvvəlində biz statistikanı səsləndirdik. 48 minə qədər uşaq bugün təhsildən kənardadır. Yəni, fiziki imkanları məhduddur. Halbuki bunlar dünya təcrübəsində belə qəbul olunur ki, inkişaf etmiş ölkələrdə yəni bu uşaqların təhsilə cəlb olunması, bunların o ayrı seçkiliyə məruz qalmaması məqsədi ilə dövlət müəyyən tədbirlər həyata keçirir, müəyyən çıxış yolları təklif edir, bu sahədə çalışan mütəxəssislərin təklifləri nəzərə alınır. Təhsil problemləri üstündə də inklüziv təhsil şöbəsi fəaliyyət göstərir. Yəni bununla bağlı işçi qrupu olaraq hansı çıxış yollarını təklif edirsiniz? Hansı tədbirləri həyata keçirmək lazımdır ki, bu say azalsın? Yəni, bu suala cavab vermədən əvvəl Anar müəllimin dediyinə əlavə olaraq qeyd etmək istəyirəm ki, ümumiyyətlə, inklüziv təhsil Azərbaycanda 2004-cü ildə başladı. Təbii ki, Təhsil Nazirliyinin və World Vision təşkilatının yardımı ilə və o zaman deməli, Bakı, Sumqayıt, Mingəçevir, Yevlax yəni şəhərlərində bir pilot layihə kimi fəaliyyətə başladıq. Çox təəssüflə qeyd etmək istəyirəm ki, hələ də 10 il keçib, amma yenə də bu inklüziv təhsil pilot layihə olaraq qalır. Və indi hal-hazırda 300-ə yaxın uşaq, cəmi 300-ə yaxın uşaq bu inklüziv təhsilindən əhatə olunub. Anar müəllim, niyə məhz pilot layihə şəklində qalıb? Yəni 10 il müddətində hər halda bunun cavabını Anar müəllimin ilə istəsək daha yaxşı olar. Biz danışanda onu faizlə götürürük ki, 75% 50 olan uşaq, sağlam imkanı məhdud uşaqların 75% hazırda təhsildən təcrid olmuş qalır. Buna səbəb bir mənalı baxa bilmərik ki, buna səbəb nədir? Yəni, bir neçə səbəblər var ki, bir avası buna təsir edir. Onlardan biz bunları görəcək maniyələr kimi üç əsas maniyələr görürük ki, məhz 50 olan uşaqları təhsildən təcrid edir. Onlardan birinci əsası cəmiyyətdə hələ də o 50 olan insanlara qarşı olan stereotipdir, münasibətdir ki, valideynlər bir çox halda utanc hiss edirlər.
öz uşaqlarına göre, öz uşaqlarını çölə çıxartmağa, öz uşaqlarını cəmiyyətə çıxartmaqdan qaçınırlar və onları buna görə günahlandırmaq istəmirik. Sadəcə olaraq o stereotiplərdən onlar qayıb. Bir çox halda biz görürük ki, ictimai nəqliyyatda gedəndə 50 olan uşaq, 50 olan insan orada olanda digərləri onu aralamağa başlayırlar. Bunun səbəbi çoxdur və çox dərindən danışmağa indi bizim yəqin ki imkanımız yoxdur. Digər tərəfdən təhsilin özündən gözləntilər. Valideynlər təhsilin özündən 50 olan uşaqların valideynə təhsilindən gözləntiləri yoxdur ki, konkret olaraq bir perspektivli gözləntisi yoxdur ki, bu uşaq təhsil alanda bu xüsusi məktəbdən hansı iqtisadi imkanları artacaq bu uşaq, hansı peşə ilə məşğul ola biləcək. Çünki doğrudan da bugünkü gündə biz 50 olan uşaqlar peşə bacarıqlarının yerlənməsinə imkan verə bilmirik hələ də. Digər tərəfdən təchizat baxımından maneələrdir ki, həqiqətən də bizim ümumilikdə məktəblərimiz həmin 50 olan uşaqlar üçün müəssər deyil. Müəllimlərimiz kifayət qədər hazırlıqlı deyil ki, həmin uşaqlara təhsil verə bilsin ümumilikdə məktəblərdən. Digər tərəfdən üçüncü bizim üçün əsas maneə bu qanunvericilikdə olan boşluqdur. Yəni 50 olan uşaqlar insanlar üçün bizim hələ də təhsil haqqında qanunca inklüziv təhsil anlayışı yoxdur. Bu baxımdan biz həmin ki nəyə görə pilot səviyyəsində qaldıq? Çünki biz hələ də təhsil haqqında qanunda inklüziv təhsili belə deyək də qanunlaşdırmamışıq və ona görə də onu milli səviyyədə keçirə bilmirik. 2001-ci Bəli, o da xüsusi təhsil haqqında qanunudur, bəli. Sonra Nazirlər Kabineti ilə bağlı qərarları var. Ancaq ola inklüziv təhsil, xüsusi təhsil, inklüziv təhsil başqa şeydir. İnklüziv təhsil ondan ibarət, xüsusi təhsil yalnız. O həmin o qanunda evdə təhsil, inteqrasiyalı təhsil, bir də xüsusi təhsil. Yəni bu formalarda təhsilin həyata keçirməsi ilə bağlı müddəalar öz əksini tapmışdır. İnteqrasiyalı təhsil faktiki ümumi təhsil məktəblərində bir sinif şəklində orada təşkil etməni orada həyata keçirdi. Ancaq inklüziv təhsil ondan ibarətdir ki, məhz 50-liyi olan uşaq gedib oturmalıdır, o digər həmyaşıdlarla birgə, yəni tipik və atipik uşaqlar ola bir yerdə oturmalıdır və bir yerdə təhsil almalıdır. Ancaq bunun üçün bilirsiniz də, Lalə xan da onu xüsusi qeyd elədi ki, yəni mühitin formalaşması, stereotiplərin olması, bilirsiniz uşaqlara yanaşma, ola gülürlər, ələ salırlar, belə yanaşma pisdir və bu nöqtəyi nəzərindən də ki, o uşaqlar çəkinir. Bir də marifləndirmə bu məsələlərdə birinci növbədə çox vacib rol oynayır. Birinci növbədə valideynlərin mərtəbəsi və Orxan müəllim, ən maraqlısı ondan ibarətdir ki, bəzən o 50-liyi olan uşaqlar oxuyan sinifdə o digər uşaqların valideynləri etiraz edirlər ki, orada oxumasız. Deməli, digər valideynlərin də arasında maarifləndirmə bax lazımdır ki, həmin insanlar, yəni bizlərdən biridir. Onlar cəmiyyətə tam və səmərəli şəkildə inteqrasiya olmalıdırlar. Mən ondan deyə bilərəm ki, təhsil naziri olaraq biz 2011-ci ildə Azərbaycan Respublikası inklüziv təhsillə bağlı dövlət proqramı hazırlamışdıq və o dövlət proqramı hazırlanmasında bir çox dövlət qurumları, ictimai cəmiyyətlər bu işə qatılmışdı və 50 olan insanlar özləri də bu proqramı hazırlanmasında iştirak etmişdi. Yəni, lakin bu dövlət proqramı hələ də qəbul olunmuyubdur. Biz bir çox qurumlara bunu göndərmişdik və belə idi. Hələ də onun qəbulu həyata keçirilməyib ki, biz artıq təhsil naziri bu dövlət proqramı başlasın. Amma buna baxmayaraq 2013-cü ilin oktyabr ayında Azərbaycan Respublikasının prezidentinin sərəncamı ilə Azərbaycan Respublikasının təhsil strategiyası təsdiqlənmiş və orada inklüziv təhsil öz yerini tapmışdır. Məsələn, inklüziv təhsil təhsildə aparılan islahatlardan bir əsas istiqamətlərdən biridir. Yəni bunu nəzərə almaq lazımdır və biz ümid edirik ki, tezliklə inklüziv təhsil dövlət proqramında buna əsasən təsdiqlənəcəkdir. Bəli, bu qanunvericilik baxımından müəyyən addımlar atılır, müəyyən işlər görülür, amma bu məsələdə xüsusən cəmiyyətin üzərinə də bəzi öhdəliklər düşür. Fərd olaraq hər birimizin üzərinə bir öhdəliklər düşür. Mais müəllimin sözünə qüvvət ilk növbədə maarifləndirmədir. Bilirsiniz necədir? İnklüziv təhsildə uşağı biz təkcə gətirib sinifə salmaqla deyil. Biz inklüziv təhsildə uşağı gətirib sinifə saldıq. Axı o proses elə bir asan proses deyil, mürəkkəb bir prosesdir. Yəni ki, inklüziv məktəblərimizdə həmin o siniflərdə müəllim və müəllim köməkçisi var. Yəni istər-istəməz köməkçi var. Müəllim belə deyək də ixtisasçı deyil. Və təbii ki, onun yanında köməkçi olmalıdır. Və bu uşağı biz sinifə gətirdik, saldıq. Çox asandır demək, gətirdik, sinifə uşaq daxil oldu sadəcə. O deyil. O uşaq üçün, o uşaq sinifə daxil olmamışdan əvvəl maarifləndirmə təkcə, indi düzdür, ilk növbədə biz valideynləri deyirik ki, valideynlərimiz çox narazı olur ki, bir çox hallarda biz eşidirik hindinin özünə qədər ki, sinifdə mən istəmirəm uşağımla, əli uşaq otursun. Yəni, bu problemlərimiz çoxdur. Bölgələrdə də var, elə Bakı, bizim Bakının özündə də var. Ancaq burada maarifləndirmə təkcə valideynlə yox, uşaq sinif kollektivi, biz deyirik də, mikro mühitdir. O sinif özü hazırlaşmalıdır ki, o problemli uşağı, əli uşağı həmin o sinifə qəbul eləsin.
Uşaqların özü hazır olmalıdır buna. Bu problemler çoxdur, hələ davam da edilir. Niyə görə? Demək olmaz ki, bu pilot layihə, yəni ki, həyata keçirilmədi. Keçirin, ancaq bu çox çətin bir prosesdir. Biz deyə bilmərik ki, bu 5 il, 10 il keçibsə bunun üstünə, 15 il keçibsə üstünə deyə bilmərik ki, bu özünə doğrulmayıb. İlk addımlar. Təbii, təbii, bu çox çətin prosesdir. İlk addımlar, köhrək addımlar. Orxan müəllim, mən bir dənə nümunəni də sizə deyim ki, İsmaili rayonunda bir texniki peşə məktəbi var. Biz axırıncı dəfə orada bir keçən bu əliliklə bağlı biz mühazirələr orada oxuyurduq. Orada 7 dənə texniki peşə məktəbində budur. 7 dənə əlilik olan şəxs var idi. Orada aşbaz və digər peşələri öyrənirdilər və artıq turizm obyektlərindən ora müraciətlər də olmuşdu. Məsələn, ən yaxşı nümunə Diplomat Akademiyasında var ki, onlar əlili olan şəxsləri işə götürür. Əl arabasında bir neçə adamlar orada işləyirlər və bunlar nümunələrdir Azərbaycanda. Artıq ki, əlili olan insanlar təhsil alırlar, onlar cəmiyyətə inteqrasiya olunurlar, onlar hətta yaxşı işləyirlər və yaxşı da əmək haqqı alırlar. Həm də biz kiçik yaşlardan xüsusi qayğıya ehtiyacı olan uşaqların əhatəsində böyüdürsə, yəni söhbət o biz qeyd etdiyimiz uşaqlardan gedir. O zaman biraz yaşlandıqdan sonra da cəmiyyət onları çox yaxşı bir şəkildə qəbul edəcək. Yəni artıq bunu öyrəşib, bunu görüb. Yəni bu baxımdan valideynin bu gün nəyisə deməsi, valideynin bu gün nəyisə etiraz eləməsi əslində bu hər halda maarifləndirməyə siz qeyd etdiyiniz bu baxımdan ehtiyacın olmasını bir daha göstərir ki, yəni verilişimizin də əsas məqsədi budur. Və bununla bağlı biz İctimai Televiziya olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə birgə Gerçəklər adlanan bir layihə də həyata keçirdik və burada da həmin o verilişdə də kifayət qədər bu mövzularla bağlı danışdıq. Amma təhsillə bağlı olduğu üçün açıq dərs verilişi məhz biz bu dəfəki verilişimizi istədik. Həmin o xüsusi qayğıya ehtiyacı olan uşaqların təhsil məsələsinə diqqəti yönəldək. Mən istəyirəm, auditoriya bizim söhbətimizə qoşulsun. Yəni, həmin o xüsusi qayğıya ehtiyacı olan uşaqlarla siz işləyirsiniz. Sizin əsas təklifləriniz və yaxud nələrdən narazısınız, nələrin necə olmasını istəyirsiniz bu sahədə? Problemə siz daha yaxınsınız və ən düzgün çıxış yolunda siz təklif eləyə bilərsiniz. Buyurun. Çox sağ olun. Fəridə Tağıyeva. 3 saylı xüsusi təhsil məktəbinin defektoloq loqopedi. Bizim məktəbimiz artıq 40 ildən çoxdur ki, fəaliyyət göstərir. Bizim məktəbimizdə 540 nəfərə yaxın şagird təhsil alır. Təhsil və təlimə cəlb olunmuşdur. Bunlardan 320 nəfəri evdə təhsildə, 210 nəfərdən biraz artıq məktəbdə təhsil alır. Çatışmayan cəhətlər də çoxdur. Yəni, məktəbə qəbul olan uşaqlarımızla problemlərimiz daha çoxdur. Çünki məktəbə qəbul olan uşaqlar cəmiyyətdən deyil, sırf ancaq ailə mütündən gəlirlər. Bəli. Yəni, heç bir bağça təlimi, heç bir cəmiyyətə inteqrasiya olunmamış bir uşaqlardırlar. Yəni, bu bizdə çox böyük çətinliklər yaradır. Ona görə biz təklif eləyərdik ki, məktəbimizdə məktəbə qədər siniflər açılsın, məktəbə qədər tədris məsələləri qurulsun yəni, ki, bəli, bizim işim üçün də asan da olsun. Çünki, məsələn, bizim kontingentə autizmli uşaqlar, Down sindromlu uşaqlar, uşaq serebral iflicli uşaqlar, yəni əqli cəhətdən geri qalan uşaqlar təşkil edir və bu uşaqlarla da iş aparmaq çox çətin olur. Məktəbimizdə bir psixoloq, 7 loqoped var. Bu 500 uşaqla bir psixoloqun və 7 loqopedin çalışması çox çətindir. Yəni, bu həm dərsləri artırmaq yəni, məsələsinə görə toxunmaq istəyirəm. İbtidai siniflərdə 4 saat loqopediya saatları verilir və sinifdə də 10-12 uşaq oturursa, hər bir uşağın da nitqində qüsur var. Yəni, bu uşaqlarla bu müəllim necə çalışa bilər? Çox çətin olur. Valideynlər də tələb eləyirlər. İstəyirlər ki, bu uşaqların nəsə bir irəliləyiş əldə olunsun. Yəni, ştatın artırılması. Bəli, ştatın artırılması, ixtisasçıların artırılması məsələsi. Yəni, bu dəqiqə ən aktual problemlərdən biridir. Bəli. Fərdə xanımın qeyd etdiyi o ştat məsələsi ilə bağlı. Yəni, gələcəkdə nəzərdə tutulurmu o xüsusi qayğıya ehtiyacı olan uşaqlarla işləyə biləcək müəllimlərin o ştat cədvəlində sayının artırılması deyək? Bu məsələlərlə bağlı. Biz əslində, mən biraz ola bilər ayrı tərəfdən başlamaq istəyirəm, amma yenə də sizin sualınıza cavab vermək üçün. Yəni, biz inklüziv təhsilə, biz əslində nə danışıqsa, xüsusi təhsil sahəsində nə danışacaqsa, bu inklüziv təhsilə bağlı danışacaq. Yəni, əlbəttə. Xüsusi məktəblərdə ştat artırılması, genişlənməsi məsələsi artıq bir sual deyil, çünki artıq bu belədir. Biz də görürük ki, cəmiyyət, dünya, beynəlxalq ictimaiyyət xüsusi təhsil müəssisələrini inkişafını dəstəkləmir. Artıq əlilliyi olan uşaqların,
hər bir uşağın ümumilikdə məktəbə getməsini dəstəkləyir və bu onların hüquqi baxımından həm konstitusion hüququdur, cəmiyyətə inteqrasiya, həm də onların biz ratifikasiya elədiyimiz, Mayıs müəllim dediyi beynəlxalq hüquq normalarıdır, konvensiyalardır və əlbəttə onların birbaşa Azərbaycan Respublikasında yaşadığı təhsil qanununa uyğun hüquqlardır. İnklüziv təhsil təhsil metodologiyası deyil. Mən ona görə başlayan dedim ki, inklüziv təhsil təhsil metodologiyası kimi qəbul olunmalı deyil. İnklüziv təhsil insan hüququ məsələsidir bir çox halda. Əgər biz inklüziv təhsilin inkişafına doğru gediriksə, o deməkdir ki, biz inklüziv təhsilə bir ayrı bir belə metodologiya kimi yox, inklüziv təhsil deyəndə biz xüsusi təhsilin ümumkütləvi məktəbə inteqrasiyasını nəzərdə tuturuq. Bəli. Yəni biz demək istəyirik ki, həmin o xüsusi təhsil müəllimləri, həmin o mütəxəssislər, həmin o belə deyək də kadrlar, işçilər artıq ümumkütləvi məktəbə bir çox halda inteqrasiya olmalıdır və o təhsili xüsusi təhsili gətirməlidirlər ümumtəhsil məktəbinə. Ki həmin o uşaqlar hansı ki indiyə qədər təcrid olunmuş şəkildə xüsusi təhsil müəssisələrinə gedirlər, onlar artıq gəlsinlər və ümumkütləvi öz yaşları ilə həm yaşda bir yerdə oxusunlar və bir sinifdə bir part arxasında otursunlar. Məsələ ondan ibarətdir ki, biz ona görə bəzən qatışdırırıq xüsusi təhsil müəssisələri ilə xüsusi təhsili qatışdırmayaq. Yəni inklüziv təhsil özü özündə xüsusi təhsilin inkişafını nəzərdə tutur. Azərbaycan Respublikasında inklüziv təhsilin inkişafı deyəndə biz onu güclənmiş xüsusi təhsilin üzərində quracağıq. Çünki dünyanın hər yerində biz baxırıq ki, o yerdə inklüziv təhsil güclü inkişaf edir ki, harada ki güclü xüsusi təhsil var. Və əlbəttə həmin xüsusi təhsil müəssisələri də bizə lazımdır. Çünki onlar bizim üçün gələcəkdə resurs mərkəzidir. Həmin mütəxəssislər bizim üçün orada gələcəkdə istifadə olunacaq resurslar, belə də müəllimlər, mütəxəssislərdir ki, hansılar artıq burada müəllim kimi işləyirlərsə, həmin ümumilikdə məktəbində artıq onlar bilavasitə əlilliyi olan uşaqların təhsilinin təşkili və koordinasiyası prosesini həyata keçirəcəklər. Orada bir məsələ ondan ibarətdir ki, Anar müəllim toxundu. Burada ümumtəhsil müəssisələrinin özündə ta ki müəllim və müəllim köməkçisi ştatlarının ayrılması. Yəni ştatlar və mütəxəssislər bu məsələyə fikir vermək. Ştat mütləq ayrılmalıdır və mənim fikrimcə hətta orta məktəblərə, ümumtəhsil məktəblərinə xüsusi səlahiyyət verməlidir ki, onlar ştatları özləri müstəqil qəbul etsinlər. Çünki bax bilmirik ki ora nə qədər uşaq gələcək, o ərazidə nə qədər əlilliyi olan uşaq var, nə qədər o məktəbə müraciət edəcək. Əgər ehtiyac olarsa da qoy məktəb özü müstəqil sürətdə bu ştat məsələsini həll eləsin. Mən hesab edirəm gələcəkdə biz buna doğru getməliyik. İkinci bir məsələ isə kadr hazırlanması. Məhz inklüziv təhsillə məşğul olan məktəblərdə mütləq ümumtəhsil məktəblərin özündə də loqoped ştatı olmalıdır. Orada da defektoloq olmalıdır. Orada da psixoloqlar çox sözün əsl mənasında psixoloqlar çalışmalıdır. Yəni xüsusi sonradan dəyişdirilmiş dəyişmiş insanlar yox, yəni psixoloji yanaşmanı bacaran insanlar orada işləməlidir. Bu çox vacib məsələlərdən biridir. Mütləq bu mütəxəssislər inklüziv təhsilin tətbiq olduğu yerlərdə və ümumiyyətlə bütün ümumtəhsil məktəblərində hesab edilir çox vacib məsələlərdən biridir bu. Və orada bir məsələ də var ki, xüsusi təhsillə bağlı və bu Lalə xanım da hamı da onu dəstəkləyir ki, bu qalmalıdır və s. Yəni bunu heç kəs deyil. Ancaq sadəcə olaraq mən hesab edirəm ki, biz Nazirlər Kabineti tərəfindən bir siyahı tutulmalıdır. Bir Nazirlər Kabinetinin qərarına bir siyahı təsdiq edilməlidir. Hansı xəstəlikdən olan şəxslər, hansı səbəbə əlilliyi olan şəxslər məhz xüsusi təhsildə, hansı xəstəlik olan şəxslər ümumtəhsil məktəblərində təhsil alır. Çünki elə şəxslər var ki, indi məsələn bu fikrin əleyhinə də çıxış edirlər vətəndaş cəmiyyətinin nümayəndələri. Hesab edirlər ki, əgər elə bir siyahı olsa, yenə də o birisiləri qoymayacaqlar ümumtəhsil məktəblərinə. Yəni belə bir bariyerlər də olacaq. Yəni bu məsələnin əleyhinə ancaq hələlik bu gün üçün hesab edirik ki, bu mərhələni aşmaqdan ötəri ki, hansı ki bizim statistika bizə hələ ki imkan vermir. Biz hesab edirik ki, bəlkə də belə bir qərarın olması vacib amillərdən biridir. Məsələn, inklüziv təhsil ümumilikdə biz deyəndə, yəni onu demək istəyirik ki, bütün uşaqlar üçün. Yəni əgər biz orada ki. Hansı uşaqları artıq belə deyək də təcrid etmiş olsaq, bu yenə də inklüziv təhsil deyil. Sadəcə burada bir dənə məsələ var ki, bir çox halda valideynlərə o hüquq verilir ki, valideyn öz uşağına görə yəni xüsusi təhsil də qoya bilər və ümumilikdə məktəbələrdə qoya bilər. Yəni bu valideynin o hüququ seçimi qalır və uşağın seçimi qalır. Qanunda da nəzərdə tutulur. Bəli. Və çünki əslində xüsusi təhsilin bir çox üstün cəhətləri var ki, onun məsələn yenə də saxlamağa qoyur ki, xüsusi təhsil qalmalıdır, amma ümumilikdə məktəbin digər sosial uyğunlaşma baxımından, sosial inteqrasiya baxımından və beləliklə o öz yaşlarının bir yerdə olmaq baxımından daha da müsbət cəhətləri var. Yenə də seçim valideynin, yenə də seçim uşağındır. Amma xüsusi təhsil müəssisələrinin qalmağı və orada yenə də ağır növ
qəbulu 50 olan uşaqların təhsil alması bu onsuz da olmalıdır dünyanın hər yerində. Biz görürük ki, inkluziv təhsil müasir inkluziv təhsil inkişaf eləmiş ölkələrdə, İngiltərədə, Amerikada yenə xüsusi təhsil müəssisələri, məktəbləri var və həmin məktəblərdə yenə də uşaqlar təhsil alırlar. Yəni bunu biz də bu cür planlaşdırırıq, bu istiqamətdə iş gedəcək inşallah. Yəni inteqrasiyalı təhsil daha çox üstünlük vermək istəyirsiniz. Bəli, inkluziv təhsillə bərabər elə ona gətirmək istəyirdim ki, inteqrativ təhsil daha üstün olar. Yəni ki, tərbiyə, əyləncə bir yerdə keçsin. Yəni tipik uşaqlarla atipik uşaqların. Amma təhsili, yəni ki, təbii ki biz hamımız burada oturanlar bilirik ki, elə kateqoriyalı uşaqlar var ki, onlar inklüziv təhsilə heç cür yəni ki, uyğunlaşa bilməzlər. Xeyr. Onlar üçün ayrıca xüsusi yaradılmış şərait lazımdır. Ayrıca təlim metodikaları var ki, onlar nəyisə mənimsəyə bilsinlər. İnklüziv sinifə əgər həmin kateqoriyalı uşağı daxil etsək, bəlkə də tipik uşaqlara xeyri olacaq. Yəni ki, onların tərbiyəsi daha da üstün olacaq, belə deyək. Humanizm, mərhəmət, bir-birinə qayğı, yardım, yəni təbii. Amma digərin görə həmən uşağa bir xeyri olacaqmı? Yəni o uşaq əgər o təhsildən, o forma təhsildən heç bir şey əldə eləmirsə, təbii ki, bu uşağı biz ya xüsusi təhsil müəssisəsi və daha uyğun variant inteqrativ sinif. İnteqrativ siniflərdə oturtmaq daha uyğundur. Məlik xanım, sualınızı mən onlar, yəni konkret olaraq deyirsiniz, mən sual formasına deyirsiniz, ona görə cavab verməyə çalışıram. Yəni, əslində, inklüziv təhsildə təhsil fərdləşmişdir. Yəni, hər bir uşağa, əgər biz fərdi təhsil planı tuturuqsa, əgər uşağın aktual inkişaf səviyyəsini qiymətləndiriksə, fərdi inkişaf planı tuturuq, fərdi təhsil planı tuturuqsa, o demək ki, artıq onun üçün o təhsili fərdləşdiririk. Və o demək deyir ki, yəni, mən bunu deyə bilərəm ki, inklüziv təhsil şablonları kənarlaşdırır. İnklüziv təhsil eyni yanaşmanı kənarlaşdırır. Biz inklüziv təhsil çərçivəsində onu görürük ki, bu uşağın inkişafı nədir və hansı inkişafa çata bilirsə, biz o inkişafı o uşaqdan istəyirik. Digər şagirdin inkişafı, iki addım ondan öncədirsə, onun təhsili o formada planlaşdırılmalıdır, o istəyirəm planlaşmalıdır. Biz o demək deyir ki, bütün uşaqları eyniləşdirilməliyik. Əgər eyniləşdirilməkdən söhbət gedirsə, bu artıq inklüziv deyil. Yəni, o baxımdan, yəni, hər bir uşaq hərəkəti baxımından, davranış baxımından, sinifdə otura bilirsə, ya assistent köməkliyinə və yaxud da təkcə. Demək, o demək ki, biz o uşaqları inklüziv təhsilə cəlb edə bilərik. Bəli, ən azı davranışını. O halda ki, biz davranış problemləri var, asosial davranış, hansı bir aqressiv və hiperaktivlik, hətta ağır hərəkəti problemlər var. Onlar bizim üçün bu dəqiqə sual verəm ki, biz onları nə cür belə deyək də, inteqral inklüziya qoşacağıq məktəblərə, ümumiyyətlə məktəblərə. Və bu məsələdə Anar müəllim, mənə elə gəlir ki, həmin uşaqlarla işləyən müəllimlərin müəyyən treninqlərə cəlb olunması, onlara bu sahədə müəyyən davranışın da cəlb edilməsi vacib bəli, təlimlərdən. Vacib məsələlərdən biridir. Bax bununla bağlı mən istəyirəm ki, fikirlərini həm auditoriyanın fikirlərini eşidək, həm də ki ekspertlərimizi eşidək. Buyurun. Novruzova Nuriyə, 11 saylı xüsusi təhsil məktəbinin defektoloq loqopedi. Mən özüm bir neçə psixoloq yoldaşlarımızla tam orta məktəbdə çıxış eləyirik. Yəni bunu heç kimin tapşırığı ilə deyil, öz istəyimizlə. Orta məktəblərə gedirik, əsas aşağı sinif uşaqlarına söhbət aparırıq və videolar göstəririk, atipik uşaqlar göstəririk. Əgər sizin sinifinizə belə bir uşaq gəlsə, siz onu istəyərsiniz, bəziləri deyir hə, bəziləri deyir yox. Sonra başlayırıq o uşağın imkanların daxilində nəyi bacarır, nəyi bacarmır. Sinifdə bəzi uşaqların fikri olur ki, hə müəllim gətirin biz o uşağa kömək eləyərik, mən ona gedib bufetdən bulka da alıb gətirərəm. O birisi deyir, yox üstümü bulaşdıracaq. Yəni biz artıq o sinifə 2-3 dəfə gedəndən sonra bir dəfə də mən öz işlədiyim uşaqlarla, yəni tam yeriyə, lakin davranışında pozğunluğu olan uşaqla getdim və uşaqlara dedim ki, siz çoxdan gözlədiyiniz bu yeni dostunuzu gətirmişəm sizin sinifə. Uşaq otaqda o qədər sərbəst oldu. Yəni, o sinif artıq hazır idi. O uşağın qəbuluna hazır idi. Bəli. Yəni, bu kimi tədbirlər biz əvvəldən etmiş olsaq, bəlkə də ən azından biz sinifdə uşağı marifləndirsək, məncə uşağın sözü valideynə qanun olur. Uşaq da gedib evdə valideynə deyər ki, yəni, uşağın razılığı olandan sonra valideyn gəlib etiraz etməyəcəkdir. Bəli. Bu cür marifləndirmə də məncə böyük bir rol oynaya bilər. Əlbəttə, əlbəttə. Belə nümunələr lazımdır əslində, belə nümunələri tətbiq etmək lazımdır. Həm də ki, mən bir məsələni vurğulamaq istəyirəm ki, xüsusi məktəblərdə təhsil alan həmin şagirdlərlə müəllimlər təmasdadır və bunlar bilirlər ki, məsəl üçün, bu şagirdin
inklüziv təhsilə cəlb olunmasında elə bir ciddi problemi yoxdur. Yəni bu baxımdan valideyn həmin o müəllimlə əməkdaşlıq eləyərək biz dediyimiz həmin o şagirdlərin o məktəblərdə sayını azaldaraq adi ümumi təhsil məktəblərinə yönəltməsinə şərait yarada bilərlər. Yəni bu məsələdə siz müəllimlərin də rolu və xidməti çox böyük ola bilər. Və xanımın qeyd etdiyi nümunə, Orxan, bu bütün məktəblərin müəllimləri. Bəli, ki, biz Azərbaycan Müəllimləri İnstitutundan birgə bir layihə həyata keçirdəndə bizim təşkilatla, bu səhv eləmirəmsə 20 nömrəli məktəbdə də fərqi yoxdur məktəbin hansı ki, bir inklüziv təhsildə olan bir məktəbdə, bir sinifdə, orada əlilliyi olan bir spesifik bir xəstəliyi olan uşaq idi. O əl rabasta gəldi və sonradan çıxdı oradan həmin sinifdə. Və orada o biz valideyni birini öyrətdi ki, siz evdə deyin, ata o uşaqdan soruşun ki, sizin sinifdə bir şikəst uşaq da oxuyurdu, o necə oldu? O isə deyib ki, ata, sən nə danışırsan, o şikəst deyil, o bizlərdən biridir. Yəni, yanaşma artıq o sinifdə tam fərqli olub. Yəni, artıq valideyni biz sadəcə elə öyrətmişdik ki, o uşaqdan soruşsun ki, doğrudan da o sinifdə münasibət tamamilə dəyişib həmin uşaqlara qarşı. Yəni, orada bilirsən, o sinifdə nəzakətli olurlar, uşaqlar daha ehtiyatlı davranırlar, daha humanist və dostluq hissləri onlarda daha möhkəm olur. Yəni, bunlarda bu hisslər daha yaxşı formalaşır həmin siniflərdə. Bunlar çox müsbət nümunələrdir. Həm də baxın, mən ən yaxşı nümunələrdən biri kimi göstərirəm ki, hal-hazırda Əmək və Əhalinin, Anar müəllim də bunu çox yaxşı bilir, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 13 rayonda günərzi qayğı mərkəzləri deyən bir layihə həyata keçirdir. Həmin o günərzi qayğı mərkəzlərində həm tipik, həm atipik uşaqlar var. 3 yaşından 12 yaşa kimi onlardan adi uşaqlardır. İntihası çox az təminatlı və doğrudan da sosial müdafiə ehtiyacı olan ailələrin uşaqlardır. Ancaq onların içərisində 25% sağlamlıq imkanları məhdud uşaqlardır. Artıq onlar bir yerdə bunlar orada gün ərzində, onlar orada yemək də yeyirlər, gün ərzində məşğul olurlar, təlim proseslərinə cəlb olurlar və s. Bu onu artıq göstərir. Onların inklüziv cəmiyyətə hazırlayır artıq onlar. Sabah o uşaqların sinifində kimsə sağlamlıq imkanları məhdud uşaq qoyanda artıq onlar ona pis baxmayacaq. Yəni bu çox xüsusi bir ehtiyacdır, belə bir tədbirə layiq bir haldır. Bir məqam da var, mən çox üzr istəyirəm. Yəni ki, biz uşaqlardan danışırıq. Ən asandır uşaqları tərbiyələndirməkdir. Əsas problem böyükləri, valideynləri, ümumiyyətlə cəmiyyətimizi hazırlamaq, tərbiyələndirməkdir. Yəni uşaqları təmiz bir vərək kimi onları yəni nə dediniz onu da götürəcəklər. Əsas bizdə problem bu dəqiqə cəmiyyəti tərbiyələndirməkdir. Bundan bağlı bir misal. Yəni cəmiyyəti bu məsələdə maarifləndirmək mütləq çox vacib. Vacib bu dəqiqə yəni o ki cəmiyyət hazır olsun. Bəli. Bizdə əlilliyi olan insanlar bir çox halda harda görürük? Dirəndiyi yerdə və yaxud da harda görürük? Hansısa bir deyək də aşağı rifah vəziyyətində olan insanlar o baxımdan o stereotiplər formalaşır. Və nə qədər əlilliyi olan insanlar cəmiyyətə çox çıxacaqlar, o boyda o stereotiplər dəyişəcəkdir. Nə qədər onlar cəmiyyətə çıxmaq imkanları olacaq, nə qədər onlar, yəni o müvəqqəti bir haldır ki, sadəcə olaraq onlar yoxdurlar deyən, biz onları görəndə təəccüblənirik. Bir də Anar müəllim, nə qədər yaxşı nümunələr olacaq ki, onlar sözün əsl mənasında cəmiyyətdə öz sözünü, paraolimpiadada iştirak edən əlilliyi olan şəxslər oldular və s. Onlar cəmiyyətə nə qədər biz belə insanları təqdim etsək ki, doğrudan da onlar digər insanlardan daha yaxşı özlərini təsdiq ediblər, daha yaxşı cəmiyyətdə özlərinə yer tutublar, peşələri də var, özləri də qazanıblar. Orxan, üzr istəyirəm, bir də misal gəlir. Misal, Azərbaycanda paralimpiya inkişaf etməyi ilə bağlı, bilirsiniz, əlilliyə qarşı münasibət kifayət qədər dəyişikdir. Bizim əlilliyə olan çempionlarımız artıq demək olar ki, baxırsan ki, onlara münasibət, onların çevrəsində əlilliyə münasibət dəyişir. Və ana müəllim, bugün biz bir çoxlarımız gileylənir ki, səkilərlə gedəndə əlilliyə olan insanların hərəkəti, müəssərliyin təmin olunması, binalarda, yəni hərəkət imkanları məhdud olan insanlar üçün də biz daha da məhdudlaşdırmışıq. Və yəni, tikinti işlərində bunu nəzərə almamışıq. Və mən, yəqin ki, hər kəs razılaşar ki, eyni sinifdə həmin o xüsusi qayğıya ehtiyacı olan uşaqlarla təhsil alıb yetişən mühəndislər sabahsı gün onları nəzərə alıb binaları da o formada tikəcək, səkiləri də o formada yerləşdirəcək. Amma biz ondan xəbərsiz olduğumuz halda biz nələrsə tələb eləməyimiz, yəni cəmiyyəti deyirik hazırlaya. Yəni, vəziyyətdən çıxış yolu, İllər, on illikləri hesablayırıqsa, biz ancaq tədricən bu uşaqların hesabına, yəni gələcəyin bu mühəndisləri hesabına, bu insanlara hesabına biz yəqin ki, böyük uğurlar əldə etmiş olarıq. Mən istəyirəm, Fərid müəllim eşidək, təhsil problemləri institutunun baş elmişçisidir və Fərid müəllim bu istiqamət üzrə səhv etmirəmsə Norveçdə təhsil alıb və ötən verilişlərimizin birində də
sizi biz dinləmişdik. Fərqli mövzu olsa da. Amma bu dəfəki istəyirəm ki, verilişimizdə biraz geniş formada sizin təklifləriniz, yəni dünya praktikası ilə bağlı bizim kifayət qədər təkliflərə ehtiyacımız var bu sahədə, bu istiqamətdə. Siz nələri təklif edirsiniz və hansı işlərdən başlamaq lazımdır? Buyurun. Çox sağ olun, Orxan bəy. Fərid Süleymanov, Təhsil Problemləri İnstitutunun İnklüziv Təhsil Şöbəsinin elmi işçisiyim. İnklüziv təhsilini danışarkən mən məsələn bir az da sərt qoyardım. Əvvəla mənə elə gəlir ki, xüsusi qayğısı daha çox nəzərə çarpan uşaqların ümumi təhsil məktəblərinə cəlb olunmasından əvvəl bu məsələni qoymaq lazımdır və buna bu suala cavab tapmaq lazımdır ki, görəsən hazırda tipik uşaqların hamısı, ümumi təhsil məktəblərində iştirak edən tipik uşaqların hamısı təlimdə fəal iştirak edə bilirlərmi? Onlar özləri belə həmin o təlim prosesindən faydalana bilirlərmi? Bugün minimum bizim siniflərdə 20-25-30 nəfər demək ki, uşaq olur. Və bu sirr deyil ki, bir müəllimin bu qədər uşağın öhdəsindən gəlməsi və bütün problemləri aşaraq onlara təlimin, kurikulum bütün standartlarını aşılaması bu yəqin ki, mümkün deyil. Və müşahidələrimiz də göstərib ki, həqiqətən də bu minimum 20 nəfərdən götürsək, bir tək müəllimin iştirakı ilə həmin sinifdə maksimum 5 və yaxud da ki, 6 uşaq normal faydalana bilir. Və belə bir halda mənə gəlir ki, inklüziv təhsildən danışmaq hələ tezdir, biraz tələsmək lazım deyil. Əvvəla həmin demək məktəblərdə demək tipik uşaqların fəal demək iştirakından başlayıb daha sonra demək ağır belə məhdudiyyətləri olan insanların təlimindən danışmağa dəyər. Və məsələ burasındadır ki, vəziyyət o zaman daha ciddi bir vəziyyət alır ki, müəllimlər demək sadə öyrənmə pozuntusu olan disleksiya, daha sonra disqrafiya kimi demək sadə problemlər var ki, onlardan xəbərsizdirlər. Və belə bir halda demək göz qabağı uşaqların əksəriyyəti göz qabağında olur, amma diqqətdən kənarda qalır. Çünki onların sadə demək problemləri ucbatından təlimdə normal iştirak edib demək faydalana bilmirlər. Və mənə elə gəlir ki, inklüziv təhsil məsələsində birinci sinifin özündən, tipik uşaqların özündən başlamaq lazımdır ki, onlar hamısı fəal iştirak eləsinlər. Və əgər biz onların keyfiyyətli fəal təlimini təmin edə bilsək, onda biz ürəklə deyə bilərik ki, biz artıq inklüziv təhsilə də hazırıq. Dünya təcrübəsi bunu göstərir ki, demək, inklüziv təhsil bu mərhələdən başlayıb. Yəni, hansısa bir adımı atırıqsa, əvvəlcədən planlı şəkildə, düşünülmüş formada nələrsə tətbiq etmək. Və siz, Lala xanım, siz də xaricdə təhsil almışsınız. Bəli. Belarus Dövlət Pedagoji Universiteti. Bəli. Nailə xanım da Moskvada təhsil alıb. Bugün Azərbaycanda bu sahə üzrə, yəni bu uşaqlarla işləyə biləcək kadrların hazırlıq səviyyəsi istəyirəm. Bu istiqamətdə hansı çətinliklər var? Buna toxunaq və Fərid müəllimin fikrinə əlavələriniz varsa, bunu da eşidə bilərik. Çünki kadr hazırlığı məsələsində və kadr çatışmazlığı məsələsi bugün bu istiqamətdə yəqin ki, var Anar müəllim. Bəli, var. Təbii var. Buyurun. Çox aktual bir məsələdir odur. Bəli, buyurun. Kadr hazırlığı ilə bağlı bilirsiniz necədir? Azərbaycan Dövlət Pedagoji Universitetdə qeyd etdiyim kimi korreksiya edici təlim şöbəsi fəaliyyət göstərir. Bu korreksiya edici təlim şöbəsində təhsil alan tələbələrimiz bir çox problemlərlə rastlaşır. Yəni, təhsil aldığı müddətdə yox. Ən əsası, təcrübəyə gəlib çatanda. Yəni ki, bizim bir problemimiz ondan ibarətdir ki, elə çox gözəl də oldu burada bu söhbət açıldı. Biz tələbələrimizi təcrübəyə göndərdiyi zaman çox böyük bir problemlərlə rastlaşırıq. Məktəblər, xüsusi təhsil məktəbləri tərəfindən və bu ildən başlamışıq inklüziv təhsil məktəblərin rəhbərliyinə müraciət edirik. Bizim tələbələrimizi nə üçünsə, nə səbəbdən bilmirik, qəbul eləmək istəmirlər bir çox xüsusi təhsil məktəblər. Ancaq çox yaxşı olardı ki, bizim tələbələrimiz o təcrübə gedirlər bir ay müddətində. Biz çox istərdik ki, bizim tələbələrimizə bir təhsil nazirliyi tərəfindən bir şərait yaradılsın ki, biz oxuduğumuz müddətdə 5 illik təhsil sistemi idi Sovet dövründə. 5 illik təhsil sistemində bir semestr boyu 5-ci kursda tələbə təcrübəyə gedirdi. Və təbii ki, orada əldə edilən hansısa bir təcrübələr işlədikdə onlara çox vacib olaraq lazım olur. Əvvəkillərdə də pasiv praktikalar var. Bəli. İndi bir ay ərzində təbii ki, bir ay ərzində bu tələbə açıq dərs verməlidir, fənləri öyrənməlidir, sinifi
xüsusi qayğı ehtiyacı olan uşaqları ələ almalıdır, bacarmalıdır bunlarla ünsiyyət yaratmağa, fərdi yanaşmağa. Bizim əsas problemimiz təcrübə ilə bağlı. Yəni, bir çox biz eşidirik ki, pedagoji universitetdə təcrübə yoxdur. Təbii, bir də ki, belə deyək də, pedagoji universitet dövlət universitetidir. Biz təbii ki, öz başına, öz istədiyimiz kimi orada işləmirik. Bizim standartımız var, bizim təhsil standartları var, bizim tədris planlarımız var və bu tədris planlarını biz tərtib etdikdə, təqdim eləyəndə müəyyən çətinliklərlə özümüz də rastlaşırıq. Və çox istərdik ki, bilirsiniz necədir, bizləri eşidib o tədris planlarını təsdiq eləsinlər. Ki, müəyyən fənlər var ki, lazımdır bu, tələbələr mütləq vacib olaraq bu fənləri keçməlidirlər bu üstündə. Yəni, kadr hazırlığı məsələsində bu təcrübə, problemi məsələrdir. Məsələn, biri, bəs bu uşaqlarla, tələbələrlə işləmək üçün tədris vəsaitləri? Xüsusi təhsilin bizə aiddir. Bəli, problemli təhsil tərəfləri. Problemləri institutu olaraq, inklüziv təhsil şöbəsi olaraq, pedagoji kadr hazırlıqları üçün təbii ki, dərsliklər lazımdır, proqramlar lazımdır, dərs vəsaitləri lazımdır, metodik vəsaitləri lazımdır və bugünkü bizim işimiz əsas elə ondan ibarətdir ki, yəni məktəblər üçün hələ ki qanunu gözləyirik ki, məktəblər üçün hansı dərslikləri hazırlayaq, amma indi ali təhsil müəssisələri üçün dərsliklər, metodik vəsaitlər, dərs vəsaitləri, yəni bizim şöbə olaraq artıq bir neçəsini çap eləmişik, təhvil vermişik və bir neçəsini də hazırlayırıq. Kadr hazırlığına gəlirəm, yəni ali təhsil almaq başqa. Və bir də ümumiyyətlə Bakıda, bölgələrdə ibtidai sinif müəllimləri ən azından, hansılar ki, inklüziv təhsildə iştirak edirlər. Yəni, onlar inklüziv təhsil nədir bilmirlər. Korreksiyon pedagogika yəni, xüsusiyyətlərini bilmirlər. O köməkçi müəllimlər deyirik. Onlar da bunların heç birini tədris, yəni, tədris zamanı almayıblar bunları. Bu məlumatları bilmirlər. Onu da qeyd etmək istəyirəm ki, təhsil problemləri institutu olaraq, bölgələrdə belə bir seminarlar və treninglərə başlayacağıq. İbtidai sinif müəllimləri, məktəbə qədər müəssisələrin tərbiyəçiləri, köməkçi müəllimlər və hətta məktəb və ümumiyyətlə tədris və təhsil müəssisələrinin rəhbərləri üçün də. Bəli. Ayrıca hamısı bu treninglər başlayır. Bu sahədə çalışacaq müəllimlərin o psixoloji durumunun yetişdirilməsi mərhələsi deyək, onların bacarığının formalaşdırılması deyə, yəni universitet illərindən bu məsələyə xüsusi diqqət yetirmək lazımdır ki, çünki çox böyük bir çətin və məsuliyyətli bir də işin öhdəsindən gəlməyə başlayacaqlar bu müəllimlər. Əslində, burada inklüziv təhsil kontekstində artıq xüsusi təhsillə məşğul olan yalnız həmin o xüsusi təhsil üzrə mütəxəssisləri təhsili nəzərdə tutmaq lazım deyil. Həmçinin inklüziv təhsil kontekstində ümumilikdə pedaqoji təhsil sahəsi, pedaqoji sahədə təhsil alan hər bir tələbənin xüsusi təhsil sahəsində biliklərinin artırılması nəzərdə tutulur. Yəni, təqribi biz artıq planlaşdırırıq ki, hər pedagoji sahə üzrə, yəni riyaziyyat oxuyursa, coğrafiya oxuyursa, tarix oxuyursa, fərq yoxdur. İki semestr xüsusi təhsil üzrə həmin müəllim deyə oxuyan tələbə təhsil almalıdır. Çünki sabahsı gün inklüziv təhsil olanda o müəllim deyə bilməz ki, mən xüsusi təhsili bilmirəm və yaxud da mən 50 olan uşaqla nə cür təhsil eləməyi bilmirəm. O bilməlidir və belə deyək də, əslində bayaq müəllimlərdən dediyi kimi, orta məktəbdə, mütləq məktəbdə, bugünkü gündə də uşaqlar var ki, onların davranış problemləri var. Uşaqlar var ki, onların hər hansı bir belə deyək, dediyimiz kimi, uşaqların intellekti eyni deyil, uşaqların davranışı eyni deyil və o fərqliliyi nə dərəcə indiki müəllimlər idarə edə bilir. Və bu sualdır doğrudan da. Və o baxımdan xüsusi təhsil həmin o fərqliliyi idarə etmək, o fərqliliklərin belədir, daha da təhsili keyfiyyətləndirməkdən söhbət gedir. O istiqamətdə hər bir universitetdə, hər bir pedaqoji təhsil sahəsində təhsil alan müəllimlərin, tələbələrin əlbəttə xüsusi təhsil sahəsində hazırlanması vacibdir. Bəli, bəli, hər tərəfdən bu işdə dəstək olmaq lazımdır. Məktəblərdə məsəl üçün pandusların qurulmasından tutmuş, universitetlərdə, bəli. İndi biz uşaqlardan danışırıqsa böyüklərin də təhsil imkanlarını təmin etmək istiqamətində müəyyən işlər görülməlidir. Biz barmaqla sayıla biləcək məktəb tapa bilərik ki, orada əlilliyi olan uşaqların orada təhsil ala bilsin. Yəni bu məsələlər, problemlər yəni bir tərəfdə deyil, bir çox tərəflərdə var. Diplomat Akademiyasında elə qurulub ki, orada əlilliyi olan insanlar çox müəssərdir və gəlirlər orada təhsil alır. Var, amma çox az. Ancaq digər regionlarda ümumiyyətlə yeni tikintilər gedir və bununla bağlı bir məsələni vurğulamaq istəyirəm. Əli Təşkilatları İttifaqı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə o standartları, tikintiləri necə aparmaq lazımdır, necə qoyulmaq lazımdır, ölçülər nə qədər olmalıdır,
onunla bağlı hazırlayıb Nazirlər Kabinetinə təqdim edilib. Artıq 2 ildir, yəni bu mərhələdə, qəbul mərhələsindədir. Necə inklüziv təhsillə bağlı dövlət proqramı hələ təsdiq edilmir, o da təsdiq. Əslində o olsa bir imperativ norma olacaq ki, mən artıq yeni müəssisələr tikiləndə mütləq o standartlara riayət olunacaq və bu qaydalara riayət ediləcək. Bir də burada bir məsələni vurğulamaq istəyirəm. Ola bilsin Nailə xanım bəlkə də mənim fikrimi davam elətdirəcək. Mən hesab edirəm ki, mütəxəssis hazırlığında sırf dar ixtisaslaşdırma həyata keçirməlidir. Azərbaycanda bu gün uşaq inkişafı mütəxəssisi hazırlanmalıdır. Azərbaycanda bu gün uşaq inkişafı treneri hazırlamaq lazımdır. Azərbaycanda ergoterapevtlər hazırlamaq lazımdır ki, hansı ki onlara uşaqlara ilkin bacarıqların öyrənilməsi ilə bağlı. Logopedləri ayrıca hazırlamaq lazımdır. Surda pedaqoq ayrıca olmalıdır. Bunlar tamamilə fərqli-fərqli ixtisaslar və dar ixtisaslaşdırma həyata keçirmək lazımdır. Bu günün və vacib tələblərindən biridir. Siz bilirsiniz ki, artım tendensiyası var. Əlilliyi olan uşaqların sayı 2009-cu ildə 56 min olub. 2000-ci ildə olub 21 min. İndi isə gəlib çatıb 63 minə. Bu onu göstərir ki, yəni burada artıq hazırlamaq lazımdır. Erkən müdaxilələr lazımdır ki, əlilliyin qarşısının alınmasına bağlı. Yəni bu məsələlər təkcə inklüziv təhsillə yox, kompleks şəkildə yanaşmaq yolu ilə həll edilməlidir. Biraz əvvəl danışdıq kompleks yanaşma məsələsindən. Təhsil Nazirliyi Nailə xanım qeyd etdi ki, bu təcrübə məsələsi, sizin təklifləriniz. Yəni bunun ümumilikdə bu işin davamlı şəkildə təşkil olunması üçün bir çox konfranslar keçirilir. Yəni mövzu ilə bağlı axtarış eləyəndə mən kifayət qədər məlumatlarla rastlaşdım. Konfranslar keçirilir, dəyərli masalar keçirilir, millət vəkillərinin iştirakı ilə. Elə bu yaxınlarda təhsil problemlərinin üstünda inklüziv təhsillə bağlı böyük bir dəyərli masalar keçirildi. Yəni da çox nələrsə danışılır. Artıq real addımların atılmasının vaxtıdır. Və biz gözləyirik əlilliyi olan şəxslərin hüquqların müdafiəsi ilə bağlı qanun layihəsi. Yəni bu qanun layihəsində də yəqin ki bu məsələlər öz əksini tapıb. Və hansı addımları atmalıyıq? Mən istəyirəm ki indən sonra bu məsələlərdə konkret fikir ifadə edərək verilişimizi yekunlaşdıraq və auditoriya da bu məsələyə münasibət bildirər. Birinci olaraq qanunverici təhsil haqqında qanunda inklüziv təhsil öz yerini tapmalıdır, öz əksini tapmalıdır. Birinci nə ki qanunvericidə təhsil haqqında həmin ki əlilliyi olan insanların hüququnun müdafiəsi üzrə qanun qəbulunda orada inklüziv təhsil çox yerlərdə ətraflı şəkildə qeyd olunub ki, nə hansı bölmələr belə əhatə edir və nə cür bu işlər həyata keçirilir. Təhsil strategiyasında bu məsələ çox yaxşı öz əksini tapmalıdır və tələblər qoyulub. Və indi hal-hazırda fəaliyyət planı hazırlanıb onunla bağlı Təhsil Nazirliyi tərəfindən və artıq başlayırıq onun icrasına. Buyurun, eşidək sizi. Gülçin Mehrəliyeva, 1994-cü ildə Moskva Dövlət Pedagoji Universitetini bitirmişəm. Bugün mən bir neçə məsələ toxunmaq istəyirəm. Müasir defektologiya əgər inkişaf edirsə bugün Azərbaycanda, Nailə xanım da, bayaq müəllim də qeyd elədi, defektologiya sahələrə bölünməlidir. Defektologiya, surda pedagogika, tifla pedagogika, logopediya, İxtisasları. Oliqofrena pedagogika, bunlar ixtisasları, bunlar ayrı-ayrı şöbələr olmalıdır. Çünki bugün Azərbaycanda mütəxəssisə çox ehtiyac var. Uşaqların kateqoriyalarını dəyərləndirmək, düzgün seçmək, tibbi pedagoji komissiyaların xətti ilə düzgün yönəltmək. Çünki valideynlər bunda əziyyət çəkirlər. Valideynlər bunda seçim edə bilmirlər. Bu zaman kim köməyə gəlməlidir? Kadrlar. Azərbaycanda kadr hazırlığı. Mən fikrimi bildirirəm ki, niyə bugün biz Moskva Dövlət Pedagoji Universitetinin uğurlarından istifadə etməyik? Məsələn, mən 20 ildə həm də Pedagoji Universitetdə də dərs deyirəm. Uşaq Psixonevroloji Mərkəzinin baş defektoloq logopediyəm. Üç nömrəli xüsusi təhsil məktəbində də logopediyəm. Yəni, bir neçə sahədə mən çalışıram bugün. Yəni, əməkdaşlıq zəifdir. Əməkdaşlıq zəifdir, heç yoxdur dərəcəsindədir. Biz bilirik ki, ümumiyyətlə, defektologiyanın bir növrəsi 60-cı illərdən başlayaraq Moskvadan başlayıb. Bugün hansı ölkəyə belə getsək, Moskva kimi defektologiyanın inkişafı, digər Rusiyanın digər şəhərləri kimi inkişafı olan, məsələn, mən heç bir təhsil ocağı tanımıram. Ona görə yox ki, biz oranın məzunuyuq. Mən istərdim ki, bizim əlaçı tələbələrimiz müəyyən qismi, baza olaraq bir neçə aylıq, məsələn, pedagoji təcrübəyə mən istəyirəm bir suala cavab axtaraq. Bugün bu sahədə pedagoji universitetdə
Rus bölməsi fəaliyyət göstərir mi? Var mı? Yəni siz deyirsiniz təcrübəni bölüşək. Birinci bu məsələdə dil bilgisi olmalıdır. Bu ildən korreksiya edici təlim şöbəsinə bir qrup ayrılıb, tələbələr qəbul olunda Rus sektoru ayrılıb. Yəni ki, tələbələrimiz oraya qəbul olacaq inşallah. Orta, növbəti il. Bəli, növbəti il üçün 4 illik bakalavr filləsində ixtisası əldə edəcək, biliklərə yiyələnib. Yəqin ki, siz dediyiniz Rus dili. Yəni bu məsələdə, vacib məsələlərdən biri. Başqa bir Rus dilli ölkələrdə davam etdirəcəklər. Bəli, o zaman siz dediyiniz o əməkdaşlığı yüksək səviyyədə təşkil etmək olar. İstər xüsusi təhsil sistemində, istər inklüziv sistemdə, bugün əgər biz uşaqları düzgün seçsək, düzgün yönəltsək, yəni gələcəkdə valideynlər də müəllimlər də əziyyət çəkməyəcək. Əlbəttə. Bəni. Çox sağ olun. Təşəkkür edirik. Yəni əlavə deyim ki, sadəcə bilinsin bu məsələ. Hal-hazırda biz yalnız Rusiya ilə yox, bir çox dövlətlərlə, xüsusi təhsillə bağlı, inklüziv təhsilində islahatlarla bağlı, harda ki artıq inklüziv təhsil kifayət qədər uğurla həyata keçirilibdir. Biz əməkdaşlıq edirik, çalışırıq təcrübə mübadiləsi aparaq. Bax gör və bu prosesdə o hansısa bir konkret olaraq biz istəmirik hansısa bir məktəbin və yaxud da hansısa bir ölkənin nümunəsinə özümüzün biz milli model yaratmalıyıq. İnklüziv təhsildən danışırıq, biz milli model yaratmalıyıq və mütəxəssislərlə danışırıq, loqopediyadan danışırıq. Bilirsiniz ki, rus dilində loqopediya hansısa formada hərflərin tələbəsi mütəxəssisiz məndən yaxşı bir xüsusiyyəti var. Yəni o demək ki, oradan gələn mütəxəssislə burada təsir onun adaptasiya olunmalıdır Azərbaycan. Bəli. Yəni biz hansısa bir islahat aparırıqsa, birinci növbədə bu sahədə kadr hazırlığına fikir verib sonra islahat aparmalıyıq. Və yaxud biz tətbiq eləyək sonra təlimlərə cəlb eləyək. Bu məsələ artıq hər kəsə məlumdur ki, öz istənilən nəticəsini vermədi. Buyurun. Səlimova Qumru, autizm defektoloji və psixoloji Yardım Mərkəzi İctimai Birliyinin pedagog-psixologu. Mən də müəllim və müəllim köməkçisi məsələsinə toxunmaq istərdim. Ondan ötər ki, biz hamımız bayaq qeyd etdik ki, mütəxəssislər burada hamısı qeyd etdi ki, ən əsas öndə duran məsələ sağlamlıq imkanları məhdud uşaqların cəmiyyətə adaptasiyası, inteqrasiyasıdır. Bunun üçün biz dedik ki, inklüziv təhsil nədir? İnklüziv təhsil sağlamlıq imkanları məhdud uşaqların sağlam uşaqlarla birgə təhsil almasıdır. Bəli, sağlamlıq imkanları məhdud uşaqların özündə də məhəbbət, duyğu yaratmaq lazımdır. Bu, ən öndə düşür müəllim köməkçilərin üzərinə. Buyurun. Həsənova bəyim, magistr birinci kurs tələbəsi. Siz bayaq çıxış yollarını təklif eləmək, irəli sürməyimizi istədiniz. Mən düşünürəm ki, bu işlənilən bütün işləri, məsələn, keçirilən bütün konfransları, qruplarla toplantıları hamısını reklamlaşdırmaq lazımdır. Bütün cəmiyyətin bütün təbəqələrinə nümayiş etdirmək lazımdır. Daim diqqət mərkəzində saxlamaq lazımdır ki, hamı bundan xəbərdar olsun. Çünki biz artıq mən də özüm bu mühitdən hesab eləyirəm özümü. Biz özü aramızda danışıb bilirik. Amma digər qrup insanlar bundan xəbərdar olmurlar. Ona görə reklamın öndə olmasını istəyərdim. Yəni verilişimizin də əsas elə məhz məqsədi, bu dəfəki mövzunun məqsədi məhz maarifləndirmək və bununla bağlı məlumat olmayan insanlara çatdırmaqdır. Buyurun. Kərimova Elmira Təhsil Problemləri İnstitutunun inklüziv təhsil şöbəsinə aparıcı elmi işçisi, həkim psixinevroloq. Bir çox Avropa ölkələrində, Rusiyada erkən aşkarlanma, erkən müdaxilə kompleks sistemi var. Bizim respublikada bu sistem hələ də yaradılmayıb. O yaradılması çox vacibdir. Çünki yaxşı bilirik ki, nə qədər erkən korreksiya tədbirləri başlansa, bir o qədər nəticəsi də yaxşı olacaq. Ondan başqa qeyd edim ki, burada Fərid müəllimin sözlərinə bir əlavə eləyim ki, bizdə deməli inklüziv təhsil tək ümumi təhsil məktəbini əhatə edir. Amma inklüziv təhsil ümumiyyətlə varislik prinsipi ilə qurulmalıdır. Yəni ki, inklüziv məktəb qədər müəssisədən uşaq gəlməlidir ümumi inklüziv məktəbə. Oradan orta inklüziv peşə təhsil almalıdır. Orada da ali inklüziv müəssisəyə keçməlidir. Çox sağ olun. Təşəkkür eləyirəm. Yəni, real odur ki, inklüziv təhsili olduğu səviyyədə yox, daha da genişləndirməyə qarşımıza məqsəd qoymuşuq. Yəni, verilişin əvvəlindəki statistikanı bir daha xatırladıram ki, bugün 60 mindən çox Azərbaycanda xüsusi qayğıya ehtiyacı olan uşaqlar var ki, onlardan 12 minə qədəri təhsilə cəlb olunub. Qalan 48 mindən çoxu isə həmin təhsildən
uzaqlaşıb. Bugün üçün dünya və bəşəriyyət üçün çox aktual bir mövzunu, eyni zamanda ölkəmiz üçün, təhsil mühitimiz üçün çox aktual bir mövzunu müzakirə etdik. Növbəti verilişlərimizdə də bu mövzunu davam etdirməyə ehtiyac var. Çünki bu istiqamətdə kifayət qədər mariflənməmiz üçün verilişlərə, konferanslara, dəyərli masalara, təbliğat işlərinə ehtiyac duyulur. Növbəti açıq dərsdə görüşmək ümidi ilə sağ olun, salamat qalın.